Şurabad kənd sakiniyəm. Oğlum Hüseynov Aslan, Əfqan oğlu 2 səhəri cəza çəkmə müəssisəsindədir. Mən bugün onun yanından gələndə oğlumun vəziyyəti olduqca ağır, danışılmayan qədər çətin bir vəziyyətdədir. Böyrəklərin təzyiqi düşmür, 29-cu gündə aclıq aksiyasındadır. O, keçən il aprel ayında 3-2-yə çıxmalı idi. Prezidentin fərmanı ilə, hakimin qərarı ilə 3-2-yə çıxmalı idi. Keçən il ondan külli miqdarda pul istəmişdilər. Mən də qocaman müəlliməyəm, hal-hazırda şəkər xəstəsiyəm, təqaüddəyəm. Mənim ona imkanım çatmır, gücüm çatmır. Evdə gözdən əlil bir övladı var. Xəstə yoldaşı var. Oğlumun özü hepatit xəstəsidir, hepatit C xəstəsidir. Neçə vaxtdır mən gedib gəlirəm, hər bir quruma da müraciət eləmişik. Hardan qurumdan adam gedir, deyilir ki, bu adam aclıq aksiyasında döyür. Yoxlayandan sonra görürlər ki, bu həqiqətən aclıq aksiyasındadır, çətin bir vəziyyətdədir. Yaxşı, prezidentin fərmanına fikir verməyəndən sonra, prezidentin sözünü, hakimin sözünü qərara almayandan sonra biz kimə müraciət eləməliyik? Axı, bu ölkəni quranlardan biri də bizik. Evdə 5 nəfər ailə üzvü ola, 4 nəfər mən yapın üzvüyəm. Hara müraciət eləyək? Kimə üz tutaq? Bu nə vəziyyətdir, bu nə ağır gündür insanlar düşüb. Mən prezidentimlə, birinci xanımla, Azərbaycanın vitse prezidentini Mehriban xanımla kömək istəyirəm. Mənim uşağımın vəziyyətini nəzərə alsınlar. Bir ailəni başsız, bir ananı gözü yaşlı, bir övladı atasız qoymasınlar. Bu dərəcədə haqsızlıq olmaz. Kimə müraciət eləyib, hara gedək? Yerdəki məmurlar nə istəyirlər, onu eləyirlər. Heç kəsin sözünə baxmırlar. Dindirəndə də əllərinin dalı ilə insana yol göstərirlər. Biz bu dövləti qurduq buna görə.